Azerbaycan Cumhurbaşkanı İlham Aliyev, Azerbaycan'ın başkenti Bakü'de bulunan Şehitler Hıyabanı'ndaki ebedi meşale anıtını ziyaret etti. Aliyev ziyaretinin ardından ulusa sesleniş konuşması gerçekleştirdi. Dağlık Karabağ'ın kalbi Şuşa şehrinin 28 yıl sonra Ermenistan işgalinden kurtulduğunu duyuran Aliyev, bu zaferi müzakere masasının arkasında değil, savaş alanında kazandık dedi. Şuşa şehri işgaldan azat edildi. Şuşa bizimdir. Qarabağ bizimdir. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bütün şəhərləri ürəkdən təbrik edirəm. 28 il yarım işğal altında olan Şuşa azad edildi. Şuşa indi azaddır. Bir Şuşa qaydımış Biz bu tarixi qələbəni döyüş meydanında qazandıq. Biz bütün dünyaya sübut etdik ki, Qarabağ əzəli Azərbaycan torpağıdır. Sübut etdik ki, əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb. Sübut etdik ki, erməni əhalisi bu torpaqlara 200 il bundan əvvəl köçürülübdür. Necə köçürülübdür? Hansı məqsədlərlə köçürülübdür? Hamısını biz Dünya İhtimayetine takdim ettik. Azerbaycan Cumhurbaşkanı İlham Aliyev Şuşa'nın 28 yıl sonra Ermeni işgalinden kurtarılmasının ardından zafer pozu verdi.